Targovda deyiləm, amma elə Targovi kimi bir yerdə Masazırdayam. Yolun tam kənarında, asfalt yolun kənarında kupçalı, torpağın verin kupçası olan dövlət ipotekasına yararlı kommunalları qaz, su, işıq mərkəzləşdirilmiş kanalizasiya olan bir həyət evimizdəyik. Nəzərinizə çatdırmış dəyərli izləyicilərimiz, baxın belə bir 3 eyvanlı evimizdir. Evimizə gələn gördüyünüz kimi giriş qapısı rahatlıqla 6-7 avtomobil daxil etmək olar. Həyətdə bir toy bayram elə. Belə bir gözəl görünüşü var. Keçək evimizin daxili təqdimatına. Evdə son təmir tamamlanma işlər gedir. Qiymət 135 min manatdır. Təbii ki, endirim olunacaq. Otaqları bölən dəhliz və mətbəx istipoldur. Belə bir işıqlı qonaq otağımız. Üzbəüz yerləşən mətbəx. Maşallah, çox geniş bir mətbəxi var. Deməli, dəyərli izləyicilərimiz, ikinci mərtəbədə də sanitar qovşaq var, birinci mərtəbədə də var. Qiymət deyilir 135 min, endirim olunacaq, internet xəttinə kimi çəkilib, pilləkən ağ-qara rəng yığılacaq. Ətraflı məlumat üçün evimizə baxış keçmək üçün 070 330 90 070 330 90.